Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Bura Astara rayonunun Sım kəndidir. Sım kəndi Astaranın çox qədim kəndlərindən biridir. Buranın çox qədim tarixi var və Astarada ən çox bulağı olan bir kənddir. Bu arxamda gördüyünüz ev çox qədimi bir evdir. Bu evlərə baxanda hər birimiz yəqin ki, keçmişi xatırlayır. Kənddə yaşayanlar daha çox bilər, o günləri xatırlayar. Həqiqətən bu evlərdə huzur var idi. Bu evlərdə xoşbəxtçilik var idi. Bu evlərdə 10 dənə uşaq, 9 dənə uşaq böyüdülürdü və hər biri bir işin, bir peşənin sahibi olardı. Qızlarımız ədəbli, ərkanlı ana olardılar. Oğlanlarımız da bir axsaqqal kişi olardılar, axsaqqal ata olardılar. Təəssüflər olsun ki, evlər böyüdü. O xoşbəxtçiliklər bizdən uzaqlaşdı. Biz bizə xas olanı qoruyub saxlaya bilmədik, təəssüflər olsun ki. Allah Taala hər birinizdən razı olsun. Allah Taala axirətimizi xeyirli eləsin. Qəlbim qardaniş kuma qatiyan zəniş kəs yutu ki edəm Həmə dardım dinbə Çıma sıray peştə də Xukbam sütim az Be açtın imaz Balbam solmuşum Səni axı tuvaydın Çıxta bəbə dard bardı Parsaydan iş yeydim ardı Çama eşk ölə yula band bu Bəs yu abi dalabam bu Çıma dəmiyo məfu bu Bəmə dörd qəm qınaq bu Çıma kəşi bərk bu qan O qard bəmə tıb bəmə o qan Axıni bəbə cəldə dar Sənim çox nə dəbə var İntizar də mənə məni O qard bəmə tıb bəmə o qard Çıma dəmiyo məfu bu Bəmə dörd qəm qınaq bu Kaşı berk bu gol O gort bama tıp bama o gol Akhını bebe şanda da Zenim çok ne deme var İntizar deme ne mıni O gort bama tıp bama o gort